Mingəçevir Dram Teatrının qapıları təmirdən sonra yeni tamaşalarla teatr sevərlərinin üzünə açılıb. 43-cü teatr mövsümünün başlanması ilə əlaqədar Əli Əmirlinin Kişi və Qadın adlı iki hissəli epitaj komediyası tamaşaçılara təqdim olunub. Qeyd edək ki, bu əsər 2004-cü ildə mərhum sənətkarımız Hüseyin Ağa Atakiyevin quruluşunda tamaşaya qoyulduqdan sonra ölkənin bir sıra teatrlarında səhnə həyatı qazanır. Şokolad verərlər, əlindən öpərlər. Əbədi bir mövzuya, kişi və qadın münasibətlərinin mürəkkəbliyinə həsr edilən bu əsəri yeni quruluşda Sərvər Əliyev hazırlayıb. Mənim Mingəçevir Dram Teatrında ilk yaradıcılıq işimdir. Əli Əmirlinin Kişi və Qadın piyesi üzərində apardığım yaradıcılıq işidir. Ümumiyyətlə, mənim yaradıcılığım da bu Bakıdan kənarda ikinci bir şəhərdir. 5 obraz var, hər birindən çox razıyam və inanıram ki, bu tamaşa Mingəçevir şəhərinin bütün sakinlərinin xoşuna gələcək, teatr sevərlərinin xoşuna gələcək və razı qalacaqlar. Tamaşada rol alan aktyorlar da canlandırdıqları obrazların xarakterini açıqlayıblar. Onun katibə roludur. Yəni, müdürümüzün həyat yoldaşı, yəni rəhmətə getdiyinə görə mən müdürü elə bil, necə deyim, onun keçmiş həyat yoldaşı, sarı rəngi, sarı güllər sevdiyindən mənə çalışıram ki, onun xoşuna gəlsin hər bir şey. Sarı paltar geyinirəm, hər gün sarı çiçəklər gətirirəm, aparıram. Yəni belə. Bugünkü tamaşamız Əli Əmirlinin Kişi və Qadın piyesidir. Epadaş komediyadır. Mən də orada Emma obrazını oynayıram. Təmiz, saf, Azərbaycan qadını obrazıdır. Və bütün Mingəçevir sakinlərini tamaşamıza baxmağa dəvət edirəm. Tamaşada digər rolları Şıxı Yaqubov, Ruhəngiz Abdullayeva, Afət Əliyeva və başqaları canlandırıblar. Elgiz Mahmudov, Ramin Ələsgərov, LTV Mingəçevir. Ben bu sirdi. Sen de tamamen. Süper yaptın.